Bugün Azərbaycan MMA-sında ən böyük problem nədir? Yəni nəyi düzəltsək daha yaxşı inkişaf edər? Deyəcəm, çoxsun xətrinə deyəcəm. Yerindən duran məşqçiliyi edir. Bu bir. Yerindən duran, yəni 2 gün yumruq atır, 3-cü gün gəlib məşqçiliklə məşğul olur. O düzgün deyil də, yəni. Mən. Elə gənc uşaqlar var ki, yəni istedadlı uşaqlar. Gedir ilə müəllimlər əlinə düşür və necə deyim, itbat olurlar. Mən. Yəni elə şeylərin diqqət eləməlidirlər. Heç kim inciməsin məndən, olanı deyirəm. Yəni uşaq var, MMA vuruşu ver, ölkə səviyyəli. Amma ki məşqçilik eləyir, onu da qınamıram, amma ölkə səviyyəli bilir də. Yəni çalışsınlar ki, işləsinlər bu, necə deyim, idmana anlayışı olan uşaqların üstündə. Yəni dünya arenalarını görmüş uşaqların üstündə. Bunlar ən azından bilirlər ki, qıraqda nə məşqlər var və ya zborlarda görürlər necə məşq. Fərqli heç nə yoxdur xan. Bizim idmançılarda necə hissədiyim. Amma Dağıstanda bu çizgi hamı eyni məşq edir. Bəli. Yoxsa orada istək söhbəti var. O səndən çox istəyib o qələbəni o qazanır.